Bunları istemirdin. O benim birini. Hansı birini? Bunu birini. Yine var ondan. Haradadır? İdetti. Evde de hara koymuşsan? Mama. Hacım. Göster. Göstereyim. Harada göstereyim. Herkese salam kızlar, hər vaxtınız xeyir. Demək, bir neçə gün öncə Instagramda sorğu etmişdim ki, bəs YouTube üçün hansı tip videolar bəyənirsinizsə, mən də o tip çəkməyə çalışım. Cavabların 90% vlog idi. Düz də orada təmizlik videolarda istəyənlər var idi, alış-veriş videolarda. Amma daha çox vlog tərzi videolar idi. Mən də düşündüm ki, bugünkü Danla bir gün keçirəcəm, onu batutlara aparacağım. Batutları çox sevir. Daha sonra bəlkə yemək yeri, mənim alacaqlarım var. Onları vlog halına getirərəm deyə düşündüm. Belə biz oyandıq. Oyandan kimi düz bir yemək yemirik. Hardasa bir 40 dəqiqə, 1 saat keçir. Çünki Fidan oyanan kimi onun dərmanı var. Dərmandan 1 saat sonra yemək yeməlidir. Mən də arxama çay içirəm. Çaydan 1 saat sonra yemək yeyə bilərəm. Belə ümid edirəm ki, bəyənərsiniz videomuzu. Belə. Görüşürük. Arıqlama çay demişkən, arıqlama çay deyəndə yəni hamı belə pis, yəni bəzi insanlar pis yanaşma eləyə bilirlər ki, niyə bəs bunu paylaşırsınız, insanlara göstərirsiniz. Çünki xanımların 80%, bəlkə də daha çox faizi arıqlama məhsullarını istifadə edir, yəni arıqlaya bilmirlər. Mən şəxsən özüm çəki ata bilmirəm. Çünki məndə zob problemi var və zob problemi olan xanımlar daha yaxşı bilər ki, ucumalım. Zob problemi olan xanımlar daha yaxşı bilər ki, zob problemi olan xanımları çək atmaq çox çətin olur. Həmçinin mən də yəni 1 kilogramı belə, yəni çox belə çətinliklə atıram o dərəcə. Ona görə məcburam ki, arıqlama vasitələrindən istifadə edim. Və effektini də gördüyüm üçün bunu sizinlə paylaşıram. Amma mən özümdə xeyli arıqlama hiss edirəm. Şişimin getdiyini hiss edirəm. Belə istədim məlumat verməsin. Sən niyə qucuma gəlmirsən? Nə oldu? Baxım sənə. Mənə bax dənə. Nə olub? Orada fidan var. A-a. Fidana baxın. Vay, nə gözəldir Fidan. Bu gün sən hara aparım mən? Mənə bax dinə də. Hop-hopa. Batuta hop deyir. Hop-hopa aparım. Çox istəyirsən oranı. Xoşuna gəlir. Yaxşı, gedərik. Yaxşı. Yeməyimizi yək, gedək. Yaxşı. Öpüm onda səni. Oy, şimdi baba. Deməli, hazırlaşdım. Düzdür, biraz make-up elədim, bu prosesi çəkmədim. Niyə? Çünki həm normal make-up etməyi bacarmıram, həm də istəmədim video çox uzun olsun və sizi yorum. Fidan, gəl bura görüm. Gəl bura tez elə. Gəl bura. Baxım, sənə nə deyəmirsən? Nə gözəlsən. Fırlan, baxım. Vay, çox gözəlsən. Bu, demək, Fidanın anasının öz geyimidir Fidan geyinib. Baxın, çox qəşəksən sən. Hə, xoşuna gəldi. Nə alasın o pula? Pizza. Pizzanın ice cream alasın. Hə, aferin sənə. Gedək. Getdik. Hoşuna geldi. Fidan. Bak ora. Hmm.
Nədir? Topuqdur. Topuqdur. Gedək ora. Mərkəzin adı buradır. Girib baxa bilərsiniz. Gedək, nə inirsən? Get. Mama da gəlsin, gəl. Neyini? Sen de elə də. Mirəm qiymətlər haqqında soruşacaqsınız. Buranın qiymətləri deməli yarım saat 10 manatdır. 1 saat isə 20 manatdır. Gələndə mütləq bura corabla gəlin. Corabsız buraxmırlar, amma özləri corab satırlar. Belə. Kafesi də var. İstəsəz burada oturub yemək də yiyə bilərsiniz. Amma biz bugün burada yeməyəcəyik. Gedib biraz gəzərik. Sonra yiyərik. Qidanın sayəsində mən biraz dincərim. Oynuyur, mən dincərim. Qəşəkdir bura. Qəşəkdir bura. Bəyəndin? Hə. Oynuyursan, get oyna. Sənlə oynamaq istəyir də. Sənlə oynamaq istəyir. Də, sən qoxuyum çoxdur da. Nə? Hə. Oradan almışıq da sənə bir dəfə. Yenə istəyirsən? Hə. Yo, ala bilmərik. Ola, ata ola. Ata dedə olmaz. Ata ola. Olar deyib. Nə vaxt idi? Ata. No, mama deyir ki, olmaz. Ata ola, qopini ola. Nə vaxt idi olar? Sata. Yo, ana almır. Hara gəlmisən sən? Ola. Buranın adı nədir? Təbii ki, Zara. Hoppa. Tapdı yenə. Nə? Nə? Nə deyirsən? O istəyirsən? Alın mı sən onu? Tut baxım, göm necə qalır? Giyinmə, giyinmə, istidir. İstidir, quzu. Gəl, buradadırlar. Gəlmişim yemək yeməyə. Fida edirəm. Fida, nə istəyirsən yeməyə? Fri. Fri. Sonra? Sonra nə? Çiç. Çiç. Sonra? Ne hardadır? Çay. Çay? Çay istirsen. Yaxşı. Gel bura. Gelmişim Mehin yanına. Fidesz ne inirsen sen burada? Dəyin. Nədir o? Dəyin. Qıdı, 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 qıdı. Xalanın maçadır. Xalada da var, da bax. Nəyini? İş görür.
Necə iş görür, baxın. Deməli, malları, yeni malları yığırıq. Xanım da ilk dəfə, aylardan sonra ilk dəfə gəldi. Maşallah, maska ötüpən yerdir. Danış. Danışıyorum. Sağ olun, hər vaxtınız. Geçen burada məhsullar var. Baxa bilərsiniz. Taxtıyorum. Qara maska ilə. Yaxşı yok. Yaxşı yok. Ya bunu tax bir dənə. Bu çox qəşəkdir. Görmə yarışacaq sənə. Məndə var ilə. Yaxşı yok. Niyə göydə qaldı? Ama da ne deyib maskada? Geçen etti. Geçen etti. Sonra ne alalım? Çiyelek. Çiyelek. Sonra ne alalım? Bak orada da var. Çiyelek alalım. Göster, göster. Fidan'la görüşen kimi mi restorana çağırır? Biz diyetteyiz. Çok güçlü diyetteyiz ya. Çok çok. Fidan, ne seçtin? Ne oldu? Kaçma yaxşı. Demek geldim Rüska. Burada bu qablardan almıştım. Yine almak istedim. Çünkü Fidanın otağını yığıştırmalıyım. Ve ben giyimleri, corapları falan. Bu paltarlar, bunun yani qabın içine koyanda daha səliqəli görünür. Ve tozları almak da çok rahat olur. Ona göre bunlardan alacağım. Nedense bu mağazanı o kadar çok sevirim. Çünkü her şey var. Yastıklardır. Bu yastıktan fidan da var. Kıymeti de 21 manattan düşüp. Ne inirsen? Ne de olar? Ne de fidaş o? Yani yani. Çatdıq.